Tamaşaçılar, mən istəyərdim ki, elə bayaq ki, telefon zəngləri ilə bağlı sualları cavablandırmaq üçün həkimlərə müraciət edeyim. Ulduz xanım, istəyərdim telefonun birinə siz cavab verəsiniz. Buyuruz. Masteopatiya elə birinə də cavab verərəm, ikisinə də ümumi. Buyuruz, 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 buyuruz. Geniş yayılmışdı. Yəni, əvvəl düzdür. Biz onu artıq da demirik, əlbəttə həkimə müraciət etməlidir, diaqnozunu dəqiqləşdirməlidir. Yəni, xalq təbabəti üsullarından, öz həkiminin yanında müalicələr ala-ala xalq təbabəti üsullarından istifadə edə bilər, yəni masteopatiya. Birinci növbədə əsəbləri qaydaya salmalıdır. Zobun yoxlatsın, qalxana zobda əgər hər hansı bir nəsə dəyişiklik varsa, müalicə mütləq paralel getməlidir. Ona görə, məsələn, qozun pərdəsindən cövhər hazırlanır, ondan istifadə etsin. Onda ümumiyyətlə, masteopatiya da kömək edir qəbul etdikdə bir çay qaşığı gündə iki dəfə yeməkdən sonra. Həm də əgər onda zob varsa, onda kömək edəcək. Eyni zamanda uşaqlıqda miomalar varsa, düyünlərə kömək edir. Düyünlər biraz bərkdirsə, fibroz, adenomalar varsa, artıq antioksidant, məsələn, vasitələrdən istifadə edə bilər. Amma bunu yenə həkimlə məsləhətləşməlidir. Dəmir otu şirəsi qəbul edə bilər. O da xüsusi sxem üzrə damcı-damcı qəbul etsin, yaxşı kömək edir masteopatiya düyünlərinə. Eyni zamanda sürtmə vasitələrindən də ehtiyatlı olmaqla istifadə edə bilər, amma çalışsın ki, həmin o sürtmələrdə qızışdırıcı bir şey olmasın. Yəni, yandırıcı, qızışdırıcı belə vasitələrindən istifadə etməsin, kompreslər isti olmasın, bir də kompreslər selofan turba ilə bağlamaq belə olmasın. Yəni, yüngül kompreslər adi yağ sürtmələrdir, sürtür. Və üzərinə selofan yox, 3-4 qat tənzif qoya bilər. Üstündən əvvəllər istifadə olunur dəsmallar, pambıq dəsmallardan qoya bilər. Gülünbahardan da hazırlanmaq olar, donuz piyinə, gülünbahar, dəmrov otu və bunlardan məlhəmlər də hazırlamaq olar. Ulusan, çaqadan istifadə etməlidir, məsələn, masteopatiyalarda istifadə olunur mu? Bəli, çox kömək edə bilər, elə çaqadan, balzamından, çaqanı əldə edə bilər, onun ekstraktlarından istifadə edə bilər. O da çox xeyirdir, müəyyən kurslarla bir ay müddətində içir, bir ay fasilə yenə də qəbul edir. Bunlardan istifadə etsin. Təşəkkür edirəm, Ulduz xanım. Mən tamaşaçılarımızdan üzr istəyirəm texniki qüsura görə və bu arada biz reklamlara ayrılırıq. Reklamlardan sonra bir yerdə olacaq. Buyuruz. Baxseldən yeni nə?